Camaat arvadını göstərir, camaat baxmır xanımı necə geyinir, qızı necə geyinir. Bugünə cəmiyyətimizdə qızılın gümüşün gizlədir, ona dəyər, arvadını qoyub söldə. Qızılın gümüşün elə yerdə banklarda qoyub baxılmasın, yəni arvadına o qədər dəyər vermir. Bu arvadına başqa kişilər baxsın, vecinə deyil. Duanın yeri bax burada əzizim. Hicab qadağası çıxan kimi bu sözləri deyəsən ki, Allah həll eləyəcək, ilahi dua eləyir məsələn həllinə, bu İbrahim xəttidir. Sona qədər mübarizə apar, nəyə gücün çatır onu elə, sonda gücün çatmayanda dua eləyərsən. Amma tam əksinədir. Tam əksinədir, bəziləri ancaq dua ilə görürlər. İmam Hüseyin ağa dua eləyənməzdir, Yezid məhv nabud olsun. Bəyəm Həzrət İbrahim dua eləyənməzdir. Axı bu sünnət deyil. Axı bu Allahın qoyduğu qayda qanunlara uyğun gəlmir. Sən indi içində bəzi narahatçılıqlar var, bəzi qorxular var, bəzi nə bilim nələr var, məhəbbətlər var. Ona görə bu gün bu dini qoyasan, dua dini, yalnız dua eləyün məsələ həlli üçün bu Qur'an xəttinə uyğun gəlmir. Bu Həzrət İbrahimin xəttinə uyğun gəlmir. Bu İslam Peyğəmbərinin xəttinə uyğun gəlmir. Dua hardadır? Müqaviməti elə, mübarizə apar. Meydanlarda ol, haqqımı tələb elə son anıva qədər. Malımı da ver, canımı da ver, gördün hər şey gücün çatmır. Həzrət İbrahim necə dua elədi, onda dua eləyərsən. Deyərsən ilahi, bu zalim rejimin əlin kəsizər. Nə qədər ki sən varsan, mən varam, dindar var, Allah sevən var, Allah sevgisi iddiasında olanlar var. Hələ biz heç nəyimizi verməmişik, duaya nəyə düşmüşük? Mesela Allah Teala səni nə üçün yaradır, məni nə üçün yaradır, imtihan üçün yaradır da görün malımdan, canımdan, keçirdən keçirməyəsən. Ancaq nə var ki, insanı yaxşı yerlərdə görsünə, ziyarətgahlarda, məhərrəmlik məclislərində, təvəssüllərdə, moizələrdə. Xeyr, əsas meyyət çətinliyi vaxtlarındadır, imtihan zamanlarındadır. Allah qeyrətliləri çox sevir. İbrahim dedi. Qeyrət bir kişi xüsusiyyətlidir, keçən bəhsədə eləmişdik. İstəyir kafir olsun, istəyir mümin olsun. Kimizə qeyrəti varsa Allah xüsusiyyəti bəyənir. Həzrət İbrahim də qeyrət göstərmə, qeyrətin bir simvolu, təsəvvür edin və baxın fikirləsin. Dedi Allah Taala qeyrətli kişiləri sevir, günahı da pis bilir, ona görə sənlərvi qurur. Xeyr, Şəhid Mütəri buyurur, hicab qadının türməsi deyil, əksinə onun qalasıdır. Necə insanlar düşmənlərindən qorunmaq üçün qalaya sığınırlar, qadınlar da naməhrəm kişilərin xəyanət baxışlarından onların saçlarına və bədənlərinə baxılmasından qorunmaq üçün hicab qalasına sığınırlar. Yəni hicab böyük bir dəyərdir. Qeyrətin, namusun simvoludur. Günlərin hər bir kişi bunu bilməlidir. Həzrət İbrahimi İslam ideologiyasına özünə nümunə bilən kişi gələr günlərin hicabı müdafiə edir və sona qədər də mübarizə aparar. Bizim dəyərimiz vallahi bu mübarizələrdə bilinir.